Əllamə məclisi məşhur alimlərdən olub və İslam dini üçün çox böyük xidməti olan alimlərdən olub, atası da alim olub. Və buyururlar, atası arif olub hətta. Buyurur atasından ki, atam deyirdi ki, Qur'anın bir ayəsi var idi. O ayəni həmişə oxuyanda gəlirdim, o ayəyə çatanda mən Allahdan xəcalət çəkirdim. O məşhur ayədir, biz çox eşitmişik. Buyurur bu ayədir ki, buyurur Vələqəd kənə ləkum fi Rasulillah usvətun həsənə. Allah Quranda buyurur ki, Peyğəmbər sizin üçün gözəl nümunədir. Ən gözəl nümunə sizin üçün Peyğəmbərdir. Deyir, bu ayəyə mən çatanda xəcalət çəkirdim. Utanırdım Allahdan. Ona xəcalət çəkirdim ki, mən Peyğəmbəri bir dəfə də olsa görməmişəm. Mən görməmişəm Peyğəmbərin əxlaqı necədir, Peyğəmbərin rəftarı necədir, Peyğəmbərin geyimləri necədir. Mən bunları görməmişəm. Xəcalət çəkirdim. Buyurur, amma bir mərhələyə gəldim çatdım, bir məqama çatdım ki, hər Qur'an ayəsini oxuyanda Peyğəmbər özüm mənə göstərirdi. Peyğəmbəri görürdüm. Hər ayəni oxuyanda görürdüm. Bir ayə üçün xəcalət çəkirdim. Amma bir məqama çatdım, hər ayədə Peyğəmbəri ziyarət edirdim. Belə alim olub. Onun oğlu ki, Əllamə Məclisi 110 ciltli Biharul Ənvar yazıb. Buyurur, bir dostum var idi, bazarda işləyirdi. Bir gün gəldi yanıma. Məni ki, İsfahanda bütün hamı alim kimi tanıyırdı, Əllamə kimi hörmət edirdilər mənə. Gəldi mənim yanıma, dedi ki, mənə bazarda bəzi insanlar var, əziyyət verirlər. Qoymurlar mən rahat işləyim bazarda. Var da bəzi insanlar var ki, insanlara əziyyət verməyə özlərini peşə seçiblər. İşləri elə budur. Günlərin bununla keçirdirlər, özləri üçün də bəzi adlar təyin ediblər, bəzi yaşayışlar seçiblər. Buyurur, o cür insanlardan biridir ki, gəlir mənə əziyyət verməklə məşğuldur. Mənim də boynuma qoyub ki, mənə bir dənə şam qonaqlığı verərsən. Gəldi Əllamə Məclisinin yanına, dedi ki, ağa, tanıyırsan da bunlar günahkar adamlardır. Bunların işi gücü elə günah eləməkdir. Mən də istəmirəm günahkar bir insana süfrə açım. Şam qonaqlıq eləyim. Mən istəmirəm günahkarla bir süfrədə oturum. Hədisdə var, insanın əxlaqı oğrudur. İnsanın əxlaqı oğrudur. Oturarsan, durarsan günahkarla özün də heç xəbərin olmaz. Bir də baxarsan ki, onun bir dənə pis xüsusiyyəti keçib sənə. Onda bir dənə pis xüsusiyyət var idi, indi səndə də var o xüsusiyyət. Çünki insanın əxlaqı oğrudur, kimlə oturub dursa, onda olan xüsusiyyətləri özünə götürəcək. Pis xüsusiyyətləri özünə götürür. Yaxşı ilə oturub dursan, yaxşını götürəcək. Pis ilə oturub dursan, pisi götürəcək. Bir nəfər gəldi İmam Sadiqin yanına. İmam Sadiq dedi ki, dayınla oturub durma. Dedi, dayım, dedi, bəli, dayın günahkardır, onunla oturub durma. Dedi, mən çox elmli adamam, çox iradəli adamam, mənə heç nə eləyə bilməz. Dedi, bilirəm iradəli adamsan, amma birdən dayıva bəla gəlsə, sənə də bəla gələcək. Çünki onunla bir yerdə oturmuşdu. Günahkara bəla gəlsə, hətta mömin də olsan belə, Allah sənə də bəlanı göndərəcək. Bu da gəldi Əllamə Məclisinə, dedi ki, mən istəmirəm günahkar bir adama ehsan verim. Əllamə dedi ki, sən onları çağır, mən də çağır o süfrəyə. Bəlkə mən bir nəsihət elədim, ona faydası oldu. Çağırdı, gəldilər, oturdular. Bunlar oturanda gördülər ki, məclisdə Əllamə də iştirak edir. Bu qayıtdı, bunların başçısı var idi, böyüyü var idi. Qayıtdı, dedi ki, ağa, olar sənə bir sual söz deyim. Dedi, buyur, de. Dedi, bizi bütün İsfahan şəhəri tanıyır. Bizim bir xüsusiyyətimiz var, bizim bir xasiyyətimiz var ki, bir nəfər bizə yaxşılıq eləsə, biz onun o yaxşılığın heç vaxt yadımızdan çıxartmarıq. Bir məsəl deyirlər, süfrəsinin duzun yeri, duz qabısını sındırmarıq heç vaxtı. Biri bizə yaxşılıq eləsə, o yaxşılığı unutmuruq. Və dedib, get bütün İsfahan şəhərindən soruş, bizim bu xüsusiyyətimizi təsdiqləsinlər ki, bəli, bunların bu xüsusiyyətləri var. Biz nə qədər də günah eləsək də, bu xüsusiyyətimiz də var. Əllamə dedi, yalan deyirsiniz. Siz yalan deyirsiniz.
Dedi, necə yalan deyirik, inanmırsan? Dur get İsfahanda kimdən istəyirsən soruş. Dedim, mən də İsfahanlılardan biri, mən deyirəm ki, yalan deyirsiniz. Mən də bu şəhərin əhlindənəm. Mən deyirəm, bu xüsusiyyətiniz yoxdur. Dedi, necə? Dedi, bütün bu aləm hamısı Allahın süfrəsi deyil. Dedi, bəli. Dedi, bu süfrə ki bizim qabağımıza sərilib, hamımız Allahın süfrəsinin kənarında əyləşməmişik. Dedi, bəli. Dedi, bəs heç günah eləməmişsiniz? Minlərlə günah eləməklə məşğulsuz. İndi gəlib deyirsən ki, biri mənə yaxşılıq eləsə, yaxşılığını unutmuram. Allahın rəhmət süfrəsinin kənarında əyləşmisən, süfrədən istifadə eləmisən, indi də süfrənin sahibinə xəyanət elərsən. Süfrəsindən yemisən, sonra da günah eləmisən. Bəs bu günah eləməyin xəyanətdir. Bəs haçan neymətlərinə şükür elədin? Bəs deyirsən, biri mənə yaxşılıq eləsə, qarşılığım verərəm, unutmuram. Allah başdan ayağa sənin üçün yaxşılıq eləməklə məşğuldur. Bəs niyə yaxşılıq eləmirsən ona? Bəs niyə günahla cavab verirsən? Hansan şükür edirsiniz neymətlərinə? Deyir, bunu demişdi, bunlar durdular, çıxdılar, getdilər. Əllamə deyir, sübh azanına biraz qalmışdı, gördüm qapım döyülür. Gördüm, budur, gəlib bütün o dəstəsinin hamısını da gətirib. Əllamə açdı qapını, dedi, ağa, mən indiyənə qədər elə bilirdim şəxsiyyətli, şərafətli adamam. Bu gecə mənə od vurdu. İndiyənə qədər elə bilirdim məndən şəxsiyyətli adam yoxdur. Bu gecə başa düşmüşəm ki, indiyənə qədər Allahın rəhmət süfrəsini yiyib bu süfrəni körramaqla məşğulam. Başqa bir işim peşəm yox imiş. Mən gəlmişəm tövbə eləyim. Və öz dəstəmin hamısını da gətirmişəm, tövbə eləyək. Başa düşdü ki, bu günə qədər hələ bir dəfə də olsa təşəkkür eləməmişəm Allaha. Bunu başa düşmək lazımdır. Yoxsa biz elə özümüzü hərdən müqəddəs insan hesab eləyirik. Elə bilirik ki, bütün neymətlərin kamil şükrün yerinə yetirmişik. İnsan bilməlidir ki, insanın nəfsi əcdahadır, ölməyib. Nəfs əcdahadır. Bir gün insanı udacaq. Bu gün udmursa, ona görə ki, əlində imkan yoxdur udmağa. İmkan yaransın, imkan yaranan kimi udacaq. Nəfs ölmüyüb ki. Əcdahadır, dayanıb məqamın gözdür. Bir insan əgər imkanlı insandırsa, səxavətli olub olmamağı pulu olanda bilinir. Kasıb insan məlumdur, hələ bu səxavətlidir yoxsa yox. Pulu əlinə gəlsin, ondan sonra bilinəcək səxavətlidir yoxsa yox. İmkan yarananda, məqam gələndə onda bilinir. Təlhə ilə Zübeyrin adını eşitmişik. Təlhə ilə Zübeyr Peyğəmbərdən sonra birinci xəlifənin dövründə Əmirəl-Müminin tərəfində oldular və dönmədilər. İkinci xəlifənin zamanı gəldi, çətin vəziyyət idi. Hər adam Əli deyib dayana bilmirdi, bəziləri satdılar imanlarını. Amma Təlhə ilə Zübeyr ikinci xəlifənin də dövründə gəldilər Əlinin tərəfində dayandılar. Üçüncü xəlifənin də dövründə. Bu dövrlər asan keçməyib. Üçüncü xəlifənin dövründə Əbazər kimi insan sürgünə gedib ölüb. Belə keçib. Amma Təlhə ilə Zübeyr Əlidən dönmədilər. Amma məlum dövr idi bunlar hələ necədilər. Çünki Əlinin dövrü gəldi, Əli hakimiyyətə gəldi, xəlifə seçildi, Əli xəlifə seçiləndə işlər hamısı körrandı. Gəldilər Əliyə dedilər ki, biz üç xəlifənin dövründə sənin tərəfində olmuşuq, indi Beytulmaldan bizə çox yaz puldan. Bundan ötürü dayanıblarmış. O üç xəlifənin dövründə məlum olmadı, çünki hələ məqam gəlməmişdi. İmkan yaranmamışdı, Əli hakimiyyətə gəldi, imkan yarandı, həqiqi içərilər, batınları üzə çıxdı ki, nədən ötürü dayanmışdılar orada? Bəzi insanlar var, zahirən İslamın işini görürlər. Amma hələ imkan yaranmayıb, məqamı çıxanda görsənəcək nədən ötürü görülmüş İslamın işini. Amma Allaha görə görmür ki, Təlhə ilə Zübeyr kimilər özlərinə görə görürlər. Məqamı çıxsın, görsənəcək. Və Allahın neymətlərinə şükür eləmək üçün Allahın bizə verdiyi ən böyük, ən dəyərli, ən qiymətli neyməti Allahın bizə olan məhəbbətidir.
ki insan gerek bu nimet üçün de şükür eləsin. Allah'a şükür eləsin ki, ilahi, sənə şükür eləyirəm sənin mənə olan məhəbbətinə. Sən ki məndən məhəbbətlə, rəhmətlə rəftar edirsən. Bu rəhmətlə rəftar eləməyə şükür eləyirəm sənin. Bu böyük nimətlərdəndir. Bu nimətə şükür eləməzsən, rəhmət gedər yerinə qəzəb gələr. Rəhmət gedər yerini bəla doldurar. Gərək şükür eləyəsən. Bir nəfər deyir, təzə izdivac eləmişdim. Getdim həccə, Kəbəni ziyarət eləməyə. Gecə yoldaşım durdu ki, gecə namazı qılırdı. Allahla münacat eləyirdi. Münacat eləyəndə gördüm Allaha deyir, İlahi, səni ant verirəm sənin mənə olan məhəbbətinə. Deyir, mən də bu sözləri eşidirdim. Durdum ayağa, dedim, xanım, sən düz danışmırsan Allahla. Denən ilahi, sənə ant verirəm mənim sənə olan məhəbbətimə. Deyir, bu xanım qayıtdı mənə, dedi ki, kişi, sən heç Allahı bir dəfə də olsa tanımamısan. Sən hələ başa düşməmisən ki, Allahın məhəbbəti olmasaydı, məndə nə cürət olardı, mən gecə vaxtı durum Allahla söhbət edeyim. Allahın mənə məhəbbəti olmasaydı, mən Kəbəyə niyə gələrdim, buranı niyə ziyarət eləyərdim. Allahın məhəbbətidir ki, Allah mənə məhəbbət göstərib ki, mən gələ bilmişəm bura. O olmasaydı, mənim ona olan məhəbbətim elə də qiymətli bir şeydir. Birinci məhəbbət Allahdan başlanıb, Allah bizə məhəbbət göstərib ki, bizə də nəsib olub gəlmişik məscidə. İbadət edirik, zikr edirik, tövbə edirik. Bunlar hamısı ona görədir ki, Allah bizə məhəbbət göstərib. Və bu nemətə insan gərək Allahın dərgahında şükür eləsin, həmd eləsin Allaha. Allah bizləri həqiqi şükür eləyən bəndələrdən qərar versin.